Şirvan şəhərində oğurluq edən şəxslər saxlanılıb, gözlənilməz qonaqlar evə daxil olaraq mənzildən qiymətli əşyalar götürüblər. Ötən il dekabrın 16-sında Şirvan şəhər sakini Qafarova Sona Ağa Həsən qızı rayon polis şöbəsinə müraciət edərək ona məxsus fərdi yaşayış evindən 1307 manat olan qızıl ziynət və məişət əşyalarının uğurlandığı barədə məlumat verib. Şirvan şəhər polis şöbəsinin əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat axtarış tədbirləri ilə oğurluğu törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Şirvan şəhər sakini Yevgeni Vatolin və Hacı Qabul rayon sakini Rəşad Ağamalıyev saxlanılıb. Oğurladıqları əşyaların bir qismi maddi sübut kimi götürülüb. Məlumat əsasında tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinə 177.2.3-cü maddəsi ilə cinayət işi başlanaraq istintaq üstündə aparılmışdır. Adları qeyd olunan şəxslər saxlanılaraq polis şöbəsinə gətirilmiş və dindirmə zamanı hər ikisi göstərilən oğurluq hadisəsinin törətdiyini etiraf etmişdir. Hər iki şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.